Kriminal avtoritet olan atalarını öldürən 3 erməni bacı azadlığa buraxıldı. Moskvanın Basmani məhkəməsi 57 yaşlı erməni kriminal avtoriteti Mixail Xaçaturyanı öldürən 3 doğma qızının azadlığa buraxılması barədə qərar qəbul edib. Qafqaz İnfo-nun RIA Novosti agentliyinə istinadən verdiyi məlumata görə tədqiqatçıların tələbi ilə proses bitmiş elan edilib. Tərəflər etiraz etməyiblər. Bacılara gecələr yaşayış yerini tərk etmək, müstəntiq və qohumlarından başqa tanımadığı şəxslərlə əlaqə saxlamaq qadağan edilib. Hətta bacılara bir-biri ilə ünsiyyətdə olmaq, mobil telefonla və internetdən istifadə də 28 dekabra kimi yasaqlanıb. Xatırladaq ki, Mixail Xaçaturyan bu il iyulun 27-sində 17, 18 və 19 yaşında doğma qızları Angelina, Kristina və Maria tərəfindən qətlə yetirilib. Onun boynu və bədəninin digər nahiyələri kəsilmiş, deşilmiş olan cəsədi çox mərtəbəli binanın girişində tapılıb. Şübhəli kimi saxlanılan bacılar cinayəti etiraf ediblər. Onlar atalarının təzyiqlərindən təngə gəldiklərini bildiriblər.